İqtisadçı Quba Dibadoğlu deyir ki, Azərbaycanın neft gəlirləri artsa da, əhali daha da kasıblaşıb. O deyir ki, bu ilin 5 ayında Azərbaycan əldə etdiyi neft gəlirləri ötən ilin eyni dövrü ilə müqayisədə 2 dəfədən çox artıb. Qaz gəlirləri isə eyni dövrünlə müqayisədə 8,5 dəfə artıb. İqtisadçı hesab edir ki, buna baxmayaraq gəlirləri artan ölkənin əhalisi daha da kasıblaşıb. Səbəb isə son zamanlar yaşanan qiymət artımlarıdır. Azərbaycan ordusunun hərbçisi Kəlbəcər rayonu ərazisində həlak olub. Respublika Hərbi Prokurorluğu bildirib ki, o elektrik cərəyanının vurması nəticəsində ölüb. 2003-cü il təvəllüdlü hərbçi Əliyarov Riyad Məmməd oğlu sakini olduğu Xaçmaz rayonunun Xudat şəhərində dəfn ediləcək. Ermənistanın başnaziri Nikol Paşinyan Əl-Cəzirə telekanalının müsahibəsində deyib ki, Rusiyaya qarşı sanksiyalar Ermənistan iqtisadiyyatı üçün xoş deyil stat. Ərzaq təminatı ilə bağlı problemlər, inflyasiya və digər faktorların doğurduğu qlobal iqtisadi gərginlik də Ermənistan iqtisadiyyatına mənfi təsir edib.